Ermənistanın Azərbaycan xalqına qarşı törətdiyi ən qanlı cinayətlərdən biri olan Xocalı soyqırımından 30 il ötür. Bu yalnız xalqımıza qarşı deyil, eləcə də ümumilikdə insanlığa qarşı törədilmiş bir cinayətdir. Bəs bu cinayəti törədən cəllatların ədalət mühakiməsinə çıxarılması üçün hansı işlər görülür? Bu haqda suallarımızı Hərbi Prokurorluğun Xüsusi İstintaq Şöbəsinin rəisi Emil Tağıyev cavablandıracaq. Emil müəllim, hər vaxtınız xeyir olsun. Salam. Emil müəllim, Xocalı qətliamının törədilməsində şübhəli bilinən insanların tapılması və istintaqa cəlb edilməsi ilə bağlı, ümumilikdə bu soyqırımda əli olanlarla bağlı hərbi prokurorluqda hansı araşdırmalar aparılır və işlər nə yerdədir? Məni 20-ci əsrin sonlarında qansız erməni silahlı birləşmələri tərəfindən yerli azərbaycanlı əhaliyə qarşı törədilmiş sülh və insanlıq əleyhinə müharibə cinayətlərinin araşdırılması məqsədi ilə 18 dekabr 2003-cü il tarixdə Azərbaycan Respublikasının Baş Prokuroru, Daxili İşlər və Milli Təhlükəsizlik Nazirlərinin birgə əmri ilə İstintaq Əməliyyat Qrupu yaradılmış və 05 may 2005-ci il tarixdə Azərbaycan Respublikasının Hərbi Prokuroru, Ədliyyə General Leytenant Xanlar Vəliyevin təşəbbüsü ilə həmin İstintaq Əməliyyat Qrupu tərəfindən istintaq olunan cinayət işi Respublika Hərbi Prokurorluğuna verilmiş və iş üzrə iddia araşdırma prosesi rəhbərliyi Xanlar Vəliyev tərəfindən həyata keçirilmişdir. Respublika Hərbi Prokurorluğunda istintaq olunan həmin cinayət işinin Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrə, beynəlxalq hüquq normalarına, Azərbaycan Respublikasının cinayət və cinayət prosesi məcəllələrinin tələblərinə uyğun aparılmasını təmin etmək məqsədi ilə cinayət işinin həcminin böyüklüyü, şübhəli, təqsirləndirilən, zərər çəkmiş şəxslərin, habelə araşdırmalı olan xüsusiyyətlərin sayının çoxluğu nəzərə alınaraq İş üzrə 5 əsas istiqamət müəyyən edilmişdir. Bunlar Azərbaycan xalqına qarşı Qaradağlıda, Xocalıda, Meşəlidə, digər yaşayış məntəqələrində törədilmiş soyqırımlar, əsir düşmüş və girov götürmüş şəxslərə qarşı işgəncə, terror, dövlətə vətəndaşlara vurulmuş ziyan və müasir dövrdə milli ədavət və düşmənçilik niyyəti ilə törədilmiş xüsusilə ağır cinayətlər kimi istiqamətlərdir. Bugünkü günədək həmin cinayət işinin istintaqı zamanı sülh və insanlıq əleyhinə, müharibə və digər cinayətlər törətmiş şəxslərdən 40 nəfəri Xocalı soyqırımı üzrə, 12 nəfər Qaradağlı soyqırımı üzrə, 18 nəfər Bağanis Ayrım soyqırımı üzrə, 47 nəfər Kərgicahan soyqırımı üzrə, 35 nəfər əsir düşmüş və girov götürmüş şəxslərə işgəncə epizodu üzrə və s. Ümumilikdə 306 şəxsin Azərbaycan Respublikası Cinayət Məcəlləsinin soyqırım, deportasiya, işgəncə, müharibə adət və qanunlarının pozma və digər maddələrində nəzərdə tutulan cinayətlərə törətmələr müəyyən edildiyindən onlar barəsində həmin maddələrlə təqsirləndirilən şəxs qismində cəlb edilmələrə dair qərarlar qəbul edilmiş, məhkəmələr tərəfindən barələrində həbs qəti imkan tədbiri seçilmiş və axtarışların təmin edilməsindən ötürü müvafiq sənədlər Interpolun Azərbaycan Respublikasındakı Milli Mərkəzi Bürosuna və Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarış İdarəsinə göndərilmişdir. Keçmiş Ermənistan rəhbərliyinin də bu günahlandırılan, təqsirləndirilən şəxslər qismində adı çəkilir və onların da Xocalı soyqırımında əli olduğunu Azərbaycan hüquq mühafizə orqanları dəfələrdən bəyan ediblər. Konkret olaraq onlar barəsində də beynəlxalq səviyyədə axtarış aparılırmı? Bununla bağlı da Interpola müraciət olunubmu? Bəli, qeyd etdiyim o 306 nəfər axtarışı vermiş şəxslər arasında bildiyiniz kimi Seyran Ohanyan, Valeri Çiçiyan, Yevgeni Nabokiq, Yuri Zavigov kimi Xocalı cəllatları da vardır. Həmçinin Ermənistanın sabiq prezidentləri Serj Sarkisyan və Robert Koçaryanın 1988-ci ildən başlayaraq Azərbaycan və erməni milləti arasında milli düşmənçilik, nifrət oyatmaq məqsədi ilə təbliğat apardıqlarına, özlərini qanunsuz olaraq dövlət hakimiyyəti nümayəndəsi adını verməklə qondarma Dağlıq Qarabağ Respublikasının elan olunmasında, işgəncə verilməsində, Xocalı və digər cinayətlərin törədilməsində iştirakları müəyyən edildiyindən onlar barəsində də Cinayət Məcəlləsinin təqib, deportasiya və digər maddələrində nəzərdə tutulan cinayətlərlə bağlı ittihamlar elan edilmiş və axtarışa verilmişdir. Yəni bu prosedur necə olur? Onlar hansısa xarici ölkəyə gedəndə artıq Interpol xətti ilə axtarışda olduqlarına görə belə çıxır ki, getdikləri ölkə bizlə əməkdaşlıq etməlidir ki, onları bizə təhvil versin. Bəli. İstərdim bu prosedura qısaca bir aydınlıq gətirəsiniz. Bilirsiniz, biz həmin sülh və insanlıq, müharibə cinayətləri törətmiş şəxslər barəsində qeyd etdiyim kimi axtarışlar vermişik və axtarışların təmin olunmasından ötürü Interpolun Azərbaycandakı Milli Mərkəzi Bürosuna göndərmişik sənədləri. Həmin sənədlər təbii ki, göndərilib Interpolun mərkəzi ofisinə və axtarışda olan şəxslər
Interpol'un ərazi nəzarəti altına keçən ölkələrə daxil olduqda Interpol tərəfindən müəyyən edilərək tutulub ekstradisiya olunmalıdır Azərbaycan Respublikasına. Bugünədək bizim tərəfimizdən 4 erməni vətəndaşı barəsində cinayət işləri başlanılıb, istintaq aparılıb və məhkəmə məsuliyyətinə verilmişdi. Onlardan Ermənistan Respublikasının vətəndaşı Arsen Baqdasaryan 2014-cü ildə Ağdam rayon ərazisində, Karen Qazaryan 2018-ci ildə Qazaq rayon ərazisində terror, təxribat və s. cinayətlər törətdiklərinə görə cinayət məsuliyyətinə cəlb edilmiş və barələndə olan cinayət işləri üzrə ibtidai istintaq tamamlanaraq baxılması üçün aidiyyəti məhkəmələrə göndərilmiş və müvafiq olaraq Arsen Baqdasaryan 15 il, Karen Qazaryan 20 il müddətinə azadlıqdan məhrum edilmişlər. Həmçinin Vətən müharibəsi dövründə işğaldan azad edilmiş ərazilərdə müəyyən edilərək ələ keçirilmiş Ermənistan vətəndaşları Lyudik Mikrtıçyanın və Alyosha Xosrovyanın 1988-94-cü illərdə əsir və girovluqda olan Azərbaycan vətəndaşlarına qarşı işgəncə vermələri müəyyən edildiyindən onlar da Cinayət Məcəlləsinin işgəncə, qəsdən adam öldürmə, dövlət sərhədini pozma və s. maddələrdə nəzərə tutulan iddiamlarla təqsirləndirilən şəxs qismində cəlb edilmiş, barələndə olan cinayət işi baxılması üçün hərbi məhkəməyə göndərilmiş və hər biri 20 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilmişlər. Emil müəllim, Xocalı sakinlərindən 600-dən çoxu bu soyqırım zamanı həlak olub, həyatını itirib və bir qismi əsirlikdə işgəncələrə məruz qalıb, əsirlikdən qaytarılıb, amma təəssüf ki, hələ də taleyi məlum olmayan Xocalı sakinləri də var. Onların sayı nə qədərdir və həmin insanların aqibətinin müəyyənləşdirilməsi istiqamətində hansı işlər görülür? Ermənistan tərəfi bu məsələdə Azərbaycana qarşı hansısa bir konstruktiv addım atırmı, maraqlıdırmı bunda? Mən Xocalı soyqırımı zamanı qeyd etdiyim kimi 613 nəfər qətlə yetilmiş və 1275 nəfər əsir və girov götürülmüşdür. Həmin 1275 nəfərdən 150 nəfərin bugünədək taleyi məlum deyil. Bununla bağlı torpaqlarımız işğaldan azad edildikdən sonra Ermənistan tərəfi 1-ci Qarabağ müharibəsində itkin düşmüş şəxslərin qalıqlarının təhvil verilməsi prosesinə cəlb edilmişdir. Bildiyiniz kimi 3890 nəfər bugünədək bizdə itkin düşmüş şəxs var. O cümlədən onların içərisində Xocalı soyqırım zamanı girov götürülərək itkin düşmüş şəxslər də var. Vətən müharibəsindən sonrakı dövrdə Ermənistan tərəfi bizə bugünədək 147 meyit qalıqlara təhvil verib. Bundan başqa ərazilərdə, işğaldan azad edilmiş ərazilərdə təmir tikinti işləri aparılarkən və qazantı işləri aparılarkən aşkar edilərək götürülmüş xeyli sayda meyit qalıqları var, aşkar edilmiş kütləvi məzarlıqlar var. Biz onlarda hər bir meyit qalıqları məhkəmə tibbi ekspertin iştirakı ilə müayinə edirik və hər biri üzrə məhkəmə tibbi və molekulyar genetik ekspertizasını təyin edirik. Bugün hal-hazırda həmin 3890 nəfərdən aşkar edilmiş meyit qalıqların kimə məxsus olması ilə bağlı müvafiq identifikasiya işləri aparılır. İndiyə qədər hansısa nəticə var mı? Yəni, kimliyi müəyyən olunan insanlar var mı? Bugünədək hələ ki, rəy tərtib edilməmişdir, amma müsbət nəticə olacaqdır. Elə siz də lap əvvəldə qeyd etdiniz ki, Xocalı xalqımıza qarşı törədilən yeganə qanlı cinayət deyil, bundan başqa da var. Həmin hadisələr zamanı həlak olan insanların bəziləri hələ də cənazələri tapılmayıb, onların dəfn olunduğu yerlər məlum deyil. Onlarla bağlı hansı işlər aparılır və hələ ki, Azərbaycanın nəzarətində olmayan, yəni Rusiya sülh məramlarının nəzarətində olan ərazilərdə də bu iş gedirmi? Bəli, biz Rusiya vasitəsilə, Rusiyanın sülh məramlı qüvvələri vasitəsilə Ermənistan tərəfindən kütləvi məzarlıqların olduğu yerlərin müəyyən edilib, itkin düşmüş şəxslərin, meyit qalıqlarının çıxarılıb bizə təhvil verilməsinə cəlb etmişik. Bu istiqamətdə işlər aparılır. Bundan əvvəl Başlıbel faciəsi ilə bağlı bir neçə meyit çıxarıldı və səhv etmirəmsə identifikasiya aparıldıqdan sonra yenidən onların dəfni həyata keçirildi və bu günlərdə də Edilli Xocavəndin Edilli kəndində belə bir kütləvi məzarlıq ortaya çıxıb. İstərdim bununla bağlı məlumat verəsiniz. Bu məzarlıqlar nəyi göstərir, nəyi sübut edir? Bu məzarlıqlar onu sübut edir ki, ermənilər öz vəhşiliklərini nümayiş etdirərək heç bir günahı olmayan Azərbaycan sakinlərini, yəni mülki şəxsləri
qətlə yetirmiş və onları kütləvi bir xəndər kimi, silos kimi quyu qazıb, ora hamısını yığmışlar və uzun müddətdir ki, o həmin şəxslər bizdə itkin düşmüş kimi hesab edilmişdir. Bugünkü gündə düzgün qeyd etdiyiz, hal-hazırda Xocavənd rayonunun Edirli kəndində, Füzuli rayonu, Seyid Əhmədli kəndində və digər yaşayış məntəqələrində həmin o kütləvi məzarlıqlar aşkar edilib. Hal-hazırda hərbi prokurorun əməkdaşları orada işlər aparılır. Əsir düşmüş və göyə götürmüş şəxslərlə Dövlət Komissiyasının köməyi ilə həmçinin çox sayılı məhkəmə tibb ekspertləri də cavab olunur bu işlərə. İndi o istiqamətdə işlər davam edir. Daha hansı istiqamətlərdə bu cür kütləvi məzarların olması ehtimalı var və şahidlərin bununla bağlı ifadələri nə deyir? 80 mindən artıq istintaq hərəkəti icra edilmişdir həmin iş üzrə. Onlardan 28 mindən artıq şəxs zərər çəkmiş və zərər çəkmiş şəxsin hüquqi varisi qismində tanınaraq dindirilmişdir. Həmin şəxslərin ifadələri əsasında biz ermənilərin qətlə yetirərək bastırdıqları yerləri müəyyən edib, həmin ərazilərdə də ekskumasiya işlərinin aparılması planlaşdırılır. İndi sizi izləyən, bəlkə də həmin hadisələrə şahid olan insanlara nə demək istərdiniz? İstintaqa o insanlar necə kömək edə bilərlər? Keçmiş döyüşçülər, məsələn, keçmiş əsirlikdə olan insanlar? Biz həmin döyüşdə olanlar da, həmçinin bu cinayətlər nəticəsində zərər çəkmiş şəxslərlə də daimi əlaqədəyik. Yəni, mümkün olan məlumatı biz onlardan almışıq, həm biz, həm də əsir və itkin düşmüşlərlə əlaqədar dövlət komissiyasında var bütün məlumatlar. Zəruri məlumatlardan biz istifadə edirik. Siz də söhbət əsnasında qeyd etdiniz ki, 4000-ə yaxın Azərbaycan vətəndaşının taleyi 1-ci Qarabağ müharibəsindən bəri məlum deyil. Onların taleyinin müəyyənləşdirilməsi, sağ yaxud ölü olduqlarına dair məlumat verilməsinə bağlı Ermənistan tərəfi hansı addımlar atır və sizcə beynəlxalq ictimaiyyət bu istiqamətdə Ermənistana lazımi təzyiqi göstərirmi? Biz Azərbaycan dövləti olaraq bu istiqamətdə müvafiq işləri görürük. Yəni, biz həm Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasıdır, Ədalət Məhkəməsidir, Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət etmişik. Sadəcə Ermənistan tərəfi öz qeyri-konstruktiv mövqeyini nümayiş etdirərək, hələ ki, bugünədək bu istiqamətdə demək olar ki, real bir iş görmək niyyətində deyil. Belə nəticəyə gəlmək olar. Emin müəllim, həm Xocalı sakinləri, eləcə də Qarabağdan qaçqın və məcburi köçkün düşən digər insanların və zərər çəkmişlərin ifadələri nəyi göstərir? Ermənilər hansı vəhşilikləri törədiblər və onların söylədikləri bir fakt şəklində sənədləşdirilib yəqin ki? Respublika prokurorluğunda istintaq olunan cinayət gedişatı zamanı 80 mindən artıq istintaq hərəkəti icra edilmişdir, qeyd etdiyim kimi. Onlardan 28 mindən artıq şəxs, zərər çəkmiş şəxs və ya zərər çəkmiş şəxsin hüquqi varisi qismində tanınaraq dindirilmiş. 3 mindən artıq müxtəlif növ ekspertizalar keçirilmiş. 31 mindən artıq prosesual qərarlar qəbul edilmiş və digər zəruri istintaq hərəkətləri icra edilmişdir. Həmin cinayətin istintaqı zamanı toplanmış materiallardan, zərər çəkmiş və şahid ifadələrindən müəyyən olunur ki, ermənilər nəinki bizim Azərbaycan xalqını, heç bir günahı olmayan Azərbaycan xalqını yalnız milli məsuliyyətinə görə qətlə yetirmiş. Hətta qətlə yetirmələrin də qəddarlıqla qətlə yetirmişlər. Məsələn, ifadələrdən müəyyən olunur ki, Azərbaycanlının başını gətirib erməni qəbri üstündə qurbanlıq kimi kəsiblər. Xocalıda girov götürülən hamilə qadını, qarını yarıblar, uşağını futbol topu kimi başlayıblar təpikləməyə. Məsələn, uşaqların gözü qarşısında atasını diridir yandırmaq və belə cinayətlər, yəni saymaqla, deməklə o izah etmək mümkün deyil. Çox qəddarlıqla, vəhşiliklə o cinayətləri törətmişlər. Və hal-hazırda da həmin cinayət işinin qeyd etdiyim 5 əsas istiqaməti üzrə vahid istintaq əməliyyat planına uyğun olaraq zəruri istintaq hərəkətlərinin icrası, o cümlədən bu Azərbaycan xalqına qarşı sülh və insanlıq əleyhinə, müharibə və digər cinayətləri törətmiş digər şəxslərin müəyyən edilib, mövcud qanunvericiliyə əsasən cinayət məsuliyyətinə cəlb edilməsi istiqamətində işlər davam etdirilir. Təşəkkür edirəm, Emin müəllim. Çox sağ olun, vaxt ayırdınız və suallarımızı cavablandırdınız. Minnətdarım. Sağ olun.
Bəli, Xocalı cəllatları bir gün mütləq Ədalət Məhkəməsində cavab verəcəklər. Yalnız bundan sonra Xocalı şəhidlərinin də ruhu şad olacaq. Biz buna inanırıq. Necə ki, 30 illik işğaldan sonra öz torpaqlarımızı azad edəcəyimizə inandıq və buna nail olduq. Xocalıya ədalətə də nail olacağıq.